Kesinlikle yanlış. Orada tac olmur, hərəkətin çətinləşməsi baş verir. Bəli, bəli, tıxaca yaxın bir seri. Yəni gedir, amma çox yavaş, çox. Əsas odur ki, hı-hı, mən belə düşünürəm. İndi siz mənə deyin, yox, hara gedirik? İşə, hara gedə bilərik, səhərdə. Nə işlə məşğul olursunuz siz, belə var? Sığorta, sığortada çalışırıq. Doğrudan, yaxşı iş deyil. Çox deyil, şükürlər olsun, yəni hələ ki, narazı qalmırıq. Mən bir sinəyə başlayacağım, elə sahələr var ki, bəli, gəl ki, iki devalvasiyadan sonra o sahələr haqqında Allahümmə sən, yəni Fatihə səsləndirilmədə. Sığorta sahəsi o sahələrdəndirmi? Əslində, əlbəttə ki, devalvasiya bizə də bir təkan vurdu. Ancaq, belə deyək də, atayım sınıflavu, hələ ki, çalışırıq ki, Necəsə, deyək və s. Bəli, çətindir. Mən hakim gələn dəfə öz şirkətiniz haqqında danışanda Astayomsa Naplavu ifadəsində yan keçəsin. Bu, heç də hər şirkətə yaraşan ifadə deyil. Leyla, əzizim, bir dənə şey soruşum sizdən. Deyim mənə, indi insanlar nəyini sığortalayır? Bütün olanlardan sonra nəyini sığortalayır? O, maliyyə risklərinə daha indi yönəm var, yəni zaman artıq maliyyə itkilərinə qarşı sığortalanmağı da düşünməyə başlayıb, bu da yaxşı bir faktordur. Ay, onları doğuşan yesin, saxlasın maliyyə böhranından sonra yesin. Devalvasiyadan sonra yesin. Leyla, sizi bugün bizə zəng etməyə vadar edənlər. Mən sizə mahnı oxumaq istəyirdim. Yəni, sizdən heç kim cür istifadə eləmir, belə başa düşürəm. Eləyir, eləyir, sözsə ki, ondan maraqlısı gəlir sizə bu cümahını oxuyum. Hansı mahnını Leyla oxuyum? Mən istəyirəm qurban adına oxuyum. Mənim oğlumun belə deyilsiz, qılıbilini, o yaxşı. Buyurun, bizi işin başlamağına 6 dəqiqə vaxt qalıb, görün bizi yuxuya apara bilirsiniz, ya yox. Bugün bu mahnı sizin övladınız üçün, sizin özünüzdən. Yeah.